Mətləb millili yazır ki, mən özümü qanan gündən, hey düşündüm talan yurdu. Hər tərəfdən bağlı qalan yollar məni yaman yurdu. Əyləşmişəm Naxçıvandan, qatar gedir sərhəd boyu. O tay, bu tay göz önündə, ayrı salan zaman yurdu. Gecə gündüz dan ağlayır, bu tay o tayla ağlayır. Gördüm araz qan ağlayır, bu fəryadı danan yurdu. Körpü gördüm araz üstə, tağları var bəstə bəstə. Nə gedən var, nə də gələn, bu mənzərə tamam yurdu. Xatirələr, düşüncələr, didir məni didim didim. Birliyimiz harda qalıb, duyğuları yolan yurdu. Haray haray soldu gülüm, dilim oldu dilim dilim. Parçalandı burada elim, sağda solda qalan yurdu. Tələbəli illərimdən bir xatirə qaldı burada. Sərhədlərə od vurduq biz, Rus əskəri olan yurdu. Mətləb deyər, zaman gələr, vətənimin baxtı gülər. O tay, bu tay nur çiləyər, ayrılığı salan yurdu.